Hərbi prokuror Xanlar Vəliyev tərtər işindən danışdı. Mediada şərti olaraq tərtər işi adlandırılan sensasiyon hadisələrin detalları açıqlandıqca sosial şəbəkələrdə tənqidlər də çoxalır. İşgəncələr əleyhinə Beynəlxalq Komitə tərtər işi ilə bağlı hesabatı yayaraq Azərbaycanda hərbiçilərə verilən dəhşətli işgəncələrdən narahat olduğunu bəyan edib. İşgəncə faktlarına görə ittihamlanan Azərbaycanın hərbi prokuroru Xanlar Vəliyev Günün Səsi infonun sorğusuna cavab verib. Hərbi prokuror bildirib ki, bu barədə iddiaları qəbul etmir. Mən bu iddiaları eşitmişəm, amma yalandır. Ümumiyyətlə hesab edirəm ki, bu nağıldır və kim danışırsa nağıl söyləyir. Saytın əməkdaşı konkret faktları hərbi prokurora xatırlatsa da Xanlar Vəliyev mətbuat xidmətimə müraciət edin, geniş açıqlama alın deyərək telefonun dəstəyini asıb. Qeyd edək ki, 2017-ci il may ayında Baş Prokurorluq Dövlət Təhlükəsizliyi Xidməti, Müdafiə Nazirliyi və Daxili İşlər Nazirliyi birgə bəyanət yayaraq, bir qrup hərbiçinin Ermənistan xüsusi xidmət orqanlarının xeyrinə casusluq ittihamı ilə tutulduğunu bildirmişdi. Daha sonra həbs olunanlardan bəzilərinə bəraət verildi, 25 nəfər isə uzun müddətli həbs cəzası aldı. Uzun müddətdir sosial şəbəkələrdə həbs olunanlara dəhşətli işgəncələrin verildiyi barədə fikirlər dolaşır. İttiham olunanlardan biri də hərbi prokuror Xanlar Vəliyevdir.